Gülnara, Aycan. Göhər xanımdan barışdın, xalondan, xalan qızından. Mən ona küsməmişəm ki. Xala qızıdırlar. Hə, mən onunla küsməmişəm. Göhər xanımdan xala qızıdırlar. Mən onunla küsməmişəm, o mənim böyük xalam qızıdır. Necə deyim sənə, nəslimizdə ən böyük, ən yaşlımız, ən hörmət elədiyimiz insanlardan biridir. Mən onunla küsməmişəm. Bizim aramıza girən var. O səndən küsüb amma. Əcəb eləyib. İxtiyarı var, qoy küssün. Biz jest elədər, dən ay xala. Elgiz, mən yenə də deyirəm, mən öz kiçikliyimi eləyirəm həmişə. Mən nəsildə, ailədə həmişə öz kiçikliyimi eləyirəm. Hamısında da nəsildə kiçik mənəm. Mən həmişə onu, bizim prosto aramıza girənlər var. Əgər özü qoy fitvaya getməsin. Əgər iki nəfər dalaşırsa, bəli, barışmırlarsa, mütləq üçüncü adam var. Bəli, ölənlərimiz rəhmət. Hə, bizim izin aramıza girən biz var. Biz bir yerdə idik, verilişdə idik. Əcəb, həmən görürəm. Hə, getdi çörək idi, yaşa oturdu. Mən orada sual verdim ki, ay Göhər xanım, bəs nə oldu bu məsələyə məxsus zəng? Firuzə İbadovanın ad günü oldu söhbət. Firuzə İbadovanın ad günü. Mən ona görə zəng vurmamışdım ki. O qeydli belə bir söz işlətdi oradakı Göhər xanım ki, bizdə ögeylik belə. Mən deyim, mən bilmirəm, mənim neçə yaşım var, sənin maşallah yaşda neçə ağıllı başlı bir insansan sən. Mən bu vaxta qədər bilməmişəm ki, bizim aramızda ögeylik var. Söz gələsik deyib onu. Ən çox da mən Göhər xanıma görə zəng vurmamışdım ki ora. Mən o yanındakı o ceyrana görə zəng vurmuşdum ki. Mənə məsələn pul mənə borcludur. Mən onun pulumu istəyirəm ondan. Və vermir mənə. Mən ona görə mən Göhər xanımda mənim nə işim var ki? Lap Göhərin məndə də işi olmuş olsa, mənim onda işim yoxdur. Mənim canım ciğərim xalam qızıdır. Əti dırnaqdan ayrılmaq olmaz. Sənə qurban olum. İndi bəlkə bir səslənirsən ki, Göhər canım deyirsən. Mən yenə də deyirəm, Göhərlə mən küsməmişəm. Göhərlə bizim aramızda heç belə bir qalma qal, belə dağılma qalışıb. Amma acıladın da, vermişsin. Yox, yox, acılamadım, nə dedim? Biraz balaca. Yox, yox, Elgiz. Mən dedim ona ki, Göhər, sənin yaxşın başın var. Qurban olum sənə. Yəni, bu məsələdə sən də olmuşsan, sənin yanında da bu söhbətlər gedib ki, bəs, ay Göhər, bu insan mənə borcludur bunu. Başa düşürsən, deyirəm, mən sizin yanınızda olmamışam, amma eşitmişəm, bəli, bilirəm. Mən ona görə onu dedim, mənim Göhərdə nə işim var? Bir də ki, o ögey doğmalıq söhbəti oldu, mən onu dedim ki. Yəni, bizdə ögey doğmalıq vaxtımız var, doğmaca. Yox, doğmayıq biz. Bəs niyə ögey doğmalıq? Bizim mənim anam, onun xalası, bir də öbürü xalam, üç xalam, bəli. Deyə Samirə illərin sənətkarıdır, bilir ki, bizim aramızda ögeylik yoxdur, biz doğma xala qızıyıq. Pəsə, mənim o söz acığıma gəldi ki, ögeylik nədir, mənim sənə ögey deyirəm axı. Maşallah, mənim də üç bacım var sənin, üç dənə xalan qızı var, üçü də hamısı doğmayıq bizə, bir-birimizə. Göhər xanım çox gözəl xanımdır, bəlkə siz müraciət eləyəsiniz o... Zülfiyyə xanım, sənə qurban olaram. Yox, bunu qəlbimə dəyir. Ay, mən heç onu qəlbinə dəyməmişəm, ona yalanlar nədə deyiblərsə mənim dilimlə, nəsə danışıblar da, o yüz bu müzmən. Deyə ki, mən indi o adamdan kimsə ki, gedib deyib ki, sən onu qarınış eləmişsən ona. Əgər tövbə deyirəm, qabaqdan Məhərrəm ayı gəlir. Əgər mən Göhərə qarğış eləmişəm, Allah mənə bəlamı versən. Onda gedir, söhbət qarğışdan deyil. Yox, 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 qarğışdan deyil. Tamam, başqa söhbət. Yox, xanım, Allaha and olsun, gedə də efir vasitəsində də deyirəm ona. Mən o xalam qızıdır, böyüyümdür, canımdır, ciğərimdir. Mən onunla küsməmişəm. Bravo! Bir dənə yaxşı aş pişirin, aş pişirin. Barışdıraq. Aş pişirə bilirsən. Hər şey pişirirəm, nə heç pişirmirəm ki. Maşallah, hə, olar. Bu da gözəl olar, çünki... Barışıq, hə, gələyir. Məncə bu əla olar. Yaşamaq lazımdır, valla. Bax, indi mən sizə bir söz deyim. Göhər dünya görmüş qadındır, çox. Bax, and olsun Allaha. İndi özü burada yoxdur, Allaha buradadır. Həmişə mənə zəng edir ki, Gülnarəni çağır verilişə. Mənə çağır. Çox yaxşı qalır. Burama and olsun. Gülnarə, sənin nömrədə o vermişdi mənə. Bilirəm. Mən itirmişdim sənin bilirəm, nömrədə. Bilirəm, Elgiz, sənə görə o zəng eləmişdi. Bilirəm. Mənə dedi ki, nə olar, Elgiz, Gülnarə ilə mənə çağır verilişə. Burama and olsun, onu o təklif eləmişdi. Ürəyinə bax. Mən çoxdan tanıyorum. Gülnarə xanım deyir ki, onun anasında var, Allah rəhmət eləsin. Sadəcə nömrəmizi itirmişdim, mən onun nömrəsini itirmişdim. Ha, sonra nömrəmi verdi mənə, prodüserlər dəvət elədi Gülnarə xanım. Qəşəng də veriliş oldu. Çox yaxşı da baxıldı. İkinci dəfə demək dəvət olundu, o söhbət oldu Firuzə xanımın ad günündə. Ha, ondan sonra daha nə bilim, daha mən də çox üstə getmədim. Gördüm, deyir, qəlbim çox qırılıb, çox qırılıb, ağladı ya, çox pis oldu da. Daha mən də çox üstə getmədim. O söhbət bağlandı. İndi üstündən nə qədər vaxt keçib, indi istisdə olanda, indi sakitləşdi. Dedim, bəs şeydir, dedim, barışdınız, elədiniz, dedi, yox, mənim, dedi, qəlbim. Elə qırıb mən. İndi ikisinin də hörməti var sizə. Yox, mütləq, mütləq, eləyək. Elə aş məsələsi də əladır. Sən nə eləyərəm?
Gövhər çağıraram, demərəm ki, Gülnarə oradadır. Lapdan Gülnarə gələr. Heç kəs bilmədə. Aytidir, aramızda qalsın. Hörmətli tamaşaçı, aramızda qalsın. Deməyin, ay, Gülnarə. Lapdan Gülnarə çağıraram. Gülnarə demərəm ki, Gövhər oradadır. Gövhər xanıma demərəm ki, Gülnarə oradadır. Elgis. Bunların ikisi yan-yana otursunuz, biz de başlayacağız. Elə bir şey var ki, deyir ki, deyir dağ-dağa rast gəlməsə, insan insana rast gələr. Mən yenə də deyirəm, mən o da məclis adamıdır, mən də məclis adamıyam. Mən yenə də harada görsəm onu, hansı bir məclisə görsəm, girsəm içəri, o mənim böyüyümdür. Həmişə gedib onun alnından öpmüşəm. Yenə də öpərəm. Çünki o bizim diləmdə nəslimizin ağbirçəyidir. Gülnarə xanım, gözləməyin məclis olsun. Dünya o qədər amansızdır, acımasızdır, həyat qısadır. Tamam, Gövhər xanımı yığ. O aşıb bişirin və Gövhər xanımı da çağırın gəlsin. Elə deyir, burada olmuş gəlir, hamısını bil. Valla mənim Gövhər xanımda işim yoxdur. Bir verilsin, şey, məsələni həll eləyək. Bilir gör, neçə illərdir bizləri tanıyır. Valla mən elə davakar adam deyiləm, Allah hamd olsun. Pos araya girənlər var. Kimsə var, hə? Kimsə deyil, məndən gedir çox sözlər deyiblər ona. Gülnarə xanım, indi Gövhər danışacaq, yaxın ki, yaxşı olar.